Salam, Səbail rayonu 91 sayılı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Ətrafımızda baş verən bütün hadisələr, canlı və cansız təbiətin bütün obyektlərini öyrənmək və başa düşmək mövcud olan qanunlara əsaslanır. Təbiət və ətraf aləm birdir. Buna görə də bütün elmlərin ümumi qanunları var. Bu qanunlardan biri kimyəvi reaksiyalarda maddə kütləsinin saxlanması qanunudur. Bu məqsədlə gəlin sizinlə kimyəvi reaksiyalarda maddə kütləsinin saxlanması qanunu mövzusu ilə tanış olaq və bu qanunun mahiyyətini izah edək. Artıq bizə kimyəvi reaksiyalarda atomların bölünmədiyi və yenidən əmələ gəlmədiyi məlumdur. Reaksiya zamanı atomlar yalnız bir maddənin tərkibindən digərinə keçə bilər və yaxud molekulların parçalanması nəticəsində əmələ gəlmiş atomlar şəraitdən asılı olaraq bir-biri ilə yenidən birləşərək başqa maddələrə çevrilə bilər. Kimyəvi reaksiyaya daxil olan maddələrdəki atomların sayı həmişə reaksiyadan sonra alınan maddələrdəki atomların sayına bərabər olur. Atomların kütləsi sabit kəmiyyət olduğundan belə nəticəyə gəlmək olar ki, reagentlərin, yəni reaksiyaya girən maddələrin kütlələrinin cəmi reaksiya məhsullarının, yəni reaksiya nəticəsində alınan maddələrin kütlələri cəminə bərabər olmalıdır. Alimlər bizə sadə görünən bu cür nəticələri çoxlu kimyəvi təcrübələr aparmaqla və bu təcrübələri ətraflı şəkildə tədqiq etməklə nail olmuşlar. Belə ki, bizim eradan əvvəl ilk dəfə Yunan filosofu Epikür materiyanın itməməsi və saxlanması qanunun mövcud olduğunu söyləmiş və orta əsrlərdə isə fransız alimi Pierre Gassendi, daha sonra ingilis alimi Robert Boyle belə bir qanunun olduğunu qəbul edərək ondan istifadə etmişlər. İlk dəfə 1748-ci ildə məşhur rus alimi Lomonosov maddə kütləsinin saxlanması qanunun olduğu haqqında Alman alimi Eyler'e məktub yazmışdır. 1760-cı ildə isə o, retorta adlanan qabda bəzi metallar, məsələn, qurğuşun metalını közərtmiş, təcrübədən əvvəl və sonra onun dəqiq çəkisini təyin edərək kütlələrin dəyişmədiyini və sabit qaldığını ispat etmişdir. 1785-ci ildə fransız alimi Antoine-Laurent Lavoisier Lomonosovun işlərindən xəbərsiz suyun hidrogen və oksigen qazlarından alınması təcrübəsində kütlələrin sabit qaldığını ispat edərək maddə kütləsinin saxlanması qanunu bir daha sübuta yetirmiş və onu kimya elminə daxil etmişdir. Maddə kütləsinin saxlanması qanunu belə ifadə olunur. Kimyəvi reaksiyaya daxil olan maddələrin kütlələri cəmi reaksiyadan alınan maddələrin kütlələri cəminə bərabərdir. Kimya elminin və istehsalatının inkişaf etməsində bu qanunun böyük əhəmiyyəti vardır. Maddə kütləsinin saxlanması qanunu, flagistonçuların və dindarların maddənin yox olması və ya heçdən yaranması kimi qəbul etdiyi fikirlərinin əsassız olduğunu bir daha sübut etdi. Bu qanun əsasında kimyəvi tənliklər üzrə müxtəlif praktik hesablamalar aparmaq mümkündür. 1. Reaksiyaya daxil olan müəyyən miqdar maddədən reaksiya nəticəsində nə qədər məhsul alına bilər? 2. Müəyyən miqdar məhsul almaq üçün başlanğıc maddədən nə qədər götürülməlidir? Və s. Bununla da biz sizinlə kimyəvi reaksiyalarda maddə kütləsinin saxlanması qanunu mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.